Salam dostlar. Far Cry 4 bölüm 18'di yoksa 19 neyse böyle bir şey olmalı. Yattan çıkarıp bölümler bilmiyorum niye. Okey, kaldığımız yerden devam edelim. Amitan yanına gerek ya da yeri geçsin. Мне даже немного понравилось. Здесь нам не пройти, но можно. Да, видишь? Амита. Для меня есть работа. Bana göre iş var. Есть. Bak. Мы смогли освободить людей на юге, но до севера нам не добраться из-за королевского моста. Пора сразиться с Пейганом Мином на его земле и освободить север. Так, мост защищен. Ворота сделаны из жестокого бетона. Тут даже сюжеты не поможет, не говоря об остальном. Атаковать в лоб у нас не получится. Так что будем делать? У меня есть план. Нет, у меня нет плана. Грузовик с химикатами. Твоя задача захватить грузовик, подогнать вплотную к воротам и взорвать их. КамАЗ var, если пробьемся на север, onu ele geçirmeye lazım. Ты будешь на шаг ближе к Юме. Həmin грузовики kapıda partlatmak lazımdı, böyle. Okay. Gidək. Аджай, к мосту собираешься? Да. Но для начала перехвачу колонну. Нахер, брат. У солдат есть грузовик, осталось только угнать его. Отправляю координаты. Мост важен для золотого пути. Не дай Амите записать его на свой счет. Мы делаем это для твоего отца и для детей Киры, помни? Амите имкан вермек идир, өз шотуна шейлесин. Өз шотуна yazdırsın bu temanı deyip biz bunu sen atana ve Kirat xalqına görə deyir, eləyəcək. Kirat uşaqlarına görə. Ataşlara görə deyir. O, biz çıxmarıq hündürə, okey? Snayperi götürürük. Snayperimizi götürək. Ala bu neyinədir? Ala o neyidir? Baxış xarabə. Yeri idi onu mənə görmək evin. Neysə. Heç o tərəfdəkilərin vecinə də olmadı. Yaxınlaşdıq görək kim var. Burada aha 1 2 3 4 5 5 nəfəri gördük. 6 6 nəfəri gördük. Keçək bu tərəfə. Aha burdan baxaq. Bir nəfər getdi. Ayda, mənə bir siz nə lazımdır? Ay, bir nəfər də var orada, 7-ci nəfər. Mənə bir siz oradakını öldürmək lazımdır. Ket edək. Bax, bu... Bu var ya, bomba atan, minam götür. Onu götürmək, yəni başından. Qəşəng. Что? Elinde kaldı bomba. Qəşəng. Hamısını qırdım. Okey. Sənin bədənində axtaraq görək nə var, nə yox. Aa, getdik. Deyirim, ben deyirdim. Yaxşı görəksən, hardan doğmalarına görə savaşırsan. Gic bəsər. Neyse, görək nə var onda. Onda heç nə yoxdur.
Bəs öldürdüyüm meyitlər hanı? Mənə o maraqlı konkret. Yoxa çıxdılar hamısı, ev yox, öldü olsunlar. Nəysə. Qruzaviki götürək yük maşından. Okey, bildim, varotaya getməmişdən qabaq, tələsmə. Okey, aha. Okey. Okey, irəlilədik. Şimalı körpünü ələ keçirməliyik. Şimal körpüsünü ələ keçirməliyik, ona görə də qıra-qıra gedirik. Okey. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Bu mahnı niyə verirsiniz? Bu mahnı verirsiniz, müəllif hüquqları gəlir, belə mahnılar verin. Bəsədirlər, Mafiyada radioda ki mahnılara ilişirdilər, burada da bu mahnılara ilişirdilər. Niyə, niyə qindir? Oyun salmıyaq biz. Hala, öldün. Getdik. Oy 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 heç seni görmürəm. Gəlirik, çatırıq az qalıb. Qəşəng. Oy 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 oy. Dəqiqə, op, ops. A, nə oldu? Başqa öldürdüm səni də. Öldürdüm səni də. Getdik. Parkta görək. Qəşəng, açdım. Darbacanı partlatdım, mənə də elə bu lazım idi. Bir dəqiqə. Okey. Ala da ala ala. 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 Sonra. Ala. Oy oy oy. Ala. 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 Уничтожить повстанцев!
Кашай. Oradan vurursan. Köşek. Köşek. Sonra. Aha, sonra kim var? Gəlin görək. Götürək. Səni götürək. Sənə bir tərəf şey gəlir. Kraliyyət ordusu gəlir, kral ordusu gəlir. Biz bir çatmayacaq. Okey. Kitabı götürək əvvəlcə. Ki hələ istifadə eləməyək. Nə oldu, bir nəsə silahdan zaten olsaydı işimizi bilərdik. Ambardan zaten. Okey, canı artırdıq. Belə. Aa, bir dənə silah sursat verin deyəmə, bombadan zaten bir şey verin. Oydu. Heç nə vermiş ki. Dirənib. Konkret dirənib. Aa, nə oldun? Oydu. Yaxşı, başqa variantımız yoxdur, inək. Поддержите нас в борьбе за нашу страну и уклад жизни.
Бойцы Золотого Пути вышли к мосту. Они помогут тебе. Иди к ним, брат. Ты можешь гордиться собой. Окей. Все, Чесердич. Окей. Geçen min, konkret minalarım işe yaradı. Maşınlar düştüler mini ya. Adamların ekseriyeti düştü mini ya. Kulit server. Okay. Neyse. Ve Hangi'nin oğlu tündür kira seninle fəxr edir. Dur, çok sağ ol. Okey, kulit serveri. Zadanya bu bölün. Esas ücret xəttiydi, onu da keçdik. Super. Bəyəndim. Namaste, Ataş, namaste. Gidək irəliyə. Sadə götürək. Deməli nə edirik? Belə. Xəritəyə baxaq. Yuga Yoki. Yuga Yoki ilə zadaniyasını eləyək. Okay. Okay, girəyə ora. Вернулся, не как за добавкой? Да, да. У нас тут такой годный пакован нарисовался. Что за тема? Hot Rocks. Да. Яйца себе прожжешь и не заметишь. Что прожгу? А черт! Даже вставить не успел. А, наверное, невосприимчив стал. В следующий раз просто положим чуть больше, сам знаешь чего. Это рецепт. Вырун, вырун. Теперь встану. Бабочки. На вордлар, Йорисан. Сладкий слов. Чего-то, чего-то. Окей, отсеки, отсеки, тут солдат спешил с дёрт. Kalk.
iynə görürsün, nə effekt verir. Buna baxalım, nə effekt verir. Okey. Aha, nə? Ну, тут хотя бы медведей кругом. Yanmıram yani. Ha? Aaa, konkret yanmıram. Ne baba. Okey, getdik. Kaçaq, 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 kaçaq. Kto ya iradici? Gedək 90 min. Хорошо. Все хорошо, да, все хорошо. Чмоки, чмоки. Чмоки, чмоки. Йоги. Йоги. Живы? Чем они меня накачали? Qaçdıq. Yoralar mənə vurublar. O işdə yanmırıq. Bu iynə də təsir oldu ki, heç yanmır. Yaxşı var, yaxşı var, yaxşı var, yaxşı var, yaxşı var, yaxşı var. O yaxşı. O yaxşı var, yaxşı var. Ay yaxşı var, yaxşı var. Uşaqlar vur. Что опять? O yaxşı boy, bu nə idi bu? Yaşı boy, yaşı. Ya, bıçılıq. Getdik, çimak, çimak. Mən bir edən, şey, bir edən deyiz. Hədi, hara, axı, dəymirdi yerə, yerdən arasında məsafə var da, kişi. Bilirsə, o qanatda orlandı yerə deyəndə ölür. Çımaki, çımaki. Ay, ay, ay. Okey. O yaşı var, yaşı var. Yaxşı gəl, sənlə gedək. Beni yək. Okey. Hər quşlarda yanır, hamı yanırdı o pişir. Belə deyək. Şuaya, şuaya, şuaya. Şuaya. Allah öldü. Oy, şuaya, şuaya, şuaya. Hero yaxşı bax, yaxşı bax, yaxşı bax. Çimaki, çimaki. Okey. Ну, конечно. Я тебя вижу. Понял! Нет! Держим ряды! Угу. Это что было? О, мен başa düşmedim. Görmediler mi? Neydi retar что было? Sifətinə qaçıram bizdə tərəf. Deyir retar что было? Oha! Всё! Qış... Zadan yanı belə keçdim. Bu bölümü də belə yekunlaşdıraq, millət. Bu bölümü də belə yekunlaşdıraq. Videolarımı bəyənməyi unutmayın. Videolarımı sosial şəbəkələrdə paylaşın. Zəhmət olmasa dəstəyinizə ehtiyacım var. Hər birinizin dəstəyinə ehtiyacım var. Bir paylaşın, bir insan deməkdir. Ən azından belə düşünürəm. Halbuki 5 insan, 6 insan ölü yeri o deməkdir. Okey. Və ən əsası videolarıma şərh yazın. Çalışdığım qədər cavablar verəcəm hamısına. Çalışdığım qədər təbii ki. Və ən əsası kanalıma abunə olmağı bəyənməyin. Bu bölümün də sonu Far Cry 4. Növbəti bölümdə görüşərik. Özünüzə yaxşı baxın. Allah amanda.